Yoldaşlar, hər vaxtınız xeyir, necəsiz? Ümid edirəm ki, işləriniz qaydasındadır. Bugün mən sizə 5-ci sinif Azərbaycan dili dərsliyindən təcili qan lazımdır. Mətnin izahını verəcəm. Əvvəlcə gəlin, təlim nəticələrimizlə tanış olaq. Standartlarımıza uyğun olaraq təlim nəticələri verilib və ona uyğun olaraq da qiymətləndirəcəksiniz. Təbii ki, siz bu günləri təlimimizin məqsədi nədir? Yəni, bu gün nə öyrənəcəksiniz? Ona uyğun olaraq necə qiymətləndiriləcəksiniz? Bu haqda məlumat əldə etmiş olacaqsınız. Birinci standartımızda 2.2.3 standartıdır və oradan çıxan təlim nəticəsi budur. Əsərdəki qəhrəmanların xarakter və hərəkətlərini qiymətləndirməklə mətnindəki əsas fikri müəyyənləşdirir. Kontekstdən çıxış edərək mənasını müəyyənləşdirdiyi sözün izahını lüğətdə verilmiş izahla müqayisə edir. Mətni öz təxəyyülü əsasında davam etdirir. Mətn qəhrəmanların birinin dilindən nəql etməklə yazılır. Mətnin ideyasına bağlı düşüncələrini inşa şəklində yazır. Bu, qrup işində olan bir şeydir. Sinif daxilində qrup işində gördüyünüz zaman 6-cı tapşırıqla əlaqəlidir. Kontekst menyudan çıxış edərək olan 2.1.3-cü, 4-cü tapşırıqdır. Daha sonra öz mətnin ideyasına bağlı 5-ci tapşırıqda 3.1.1 yəni olandım. Standartla əlaqəlidir. Daha sonra vermiş mövzuda elan yazılır. Burada ona aid tapşırıq yoxdur. Ola bilsin ki, müəllim sizə bunu tapşırıq olaraq verə bilər. Mətnin deməli sonu ştrix x-la olan kimi tələffüz olunan sözlərin yazılış qaydasına riayət edilir. K-yə əvəzlənməsi ilə bağlı qaydanın nitqində tətbiq edir. Bu da artıq dil qaydalarına əlaqəli olandı. Bu mətnə də 2 saat vaxt ayrılıbdır. Birinci hissədə, yəni mətn haqqında sualları cavablandıracaqsınız. İkinci dərsinizdə isə artıq dil qaydalarına əlaqəli olan tapşırıqları yerinə yetirmiş olacaqsınız. Dərsin giriş hissəsində motivasiya olaraq, belə deyək, giriş hissəsində dərsə cəlb etmək olaraq bundan istifadə oluna bilər. Şagirdlərə tapşırıla bilər ki, hər sinifdə lider hesab etdiyi bir şəxsin adı və onun haqqında fikirlərini, yəni müsbət və ya mənfi keyfiyyətlərini ayrıca vərəqdə qeyd eləsin. Amma ki, bunu anonim olaraq, yəni gizlin olaraq, yəni kimin yazdığı məlum olmayacaq bir şəkildə qeyd etməlidir. Yəni imza qoymağa ehtiyac yoxdur, ad qoymağa ehtiyac yoxdur. Sadəcə olaraq həmin şəxs haqqında fikirlərini qeyd edirlər. Sonra vərəqələrə müəllim baxır, lövhədə baxır ki, daha çox 3 şəxsin, hansı 3 şəxsin adı qeyd olunsa onu lövhədə qeyd edir. Və hər bir lider haqqında qeyd olunmuş keyfiyyətlər yazılır. Sualımız belə olacaq, tədqiqat sualımız. Fədakarlıq nə deməkdir? Sizcə bu liderləri fədakar hesab etmək olarmı? Yəni artıq sinifdə seçdiyiniz şəxsləri lider olaraq düşünürsünüzmü və həmin liderlər fədakar hesab etmək olarmı? Fədakar olmaq üçün liderlik keyfiyyətlərinə malik olmaq vacibdirmi? Belə bir sual verilir. Artıq siz onu öz təxəyyülünüzə uyğun olaraq cavablandıracaqsınız. Biz keçid alaq mətnimizə. Mustafa, özünü ələ al. Yaxşı deyil, müəllim bizə baxır. Bu sadəcə bir oyundur, ölüm-qalım mübarizəsi deyil ki. Mustafa sinif yoldaşlarının sözlərinə əhəmiyyət vermirdi. O yalnız qalib gəlmək üçün oynayırdı. Qələbə əzmi onu bir an belə tərk etmirdi. Əlverişli şəraitdə qol vurmayanlara, vaxtında topu ötürməyənlərə qarşı amansız idi. Hər bir səhvə görə komanda yoldaşlarını kobud sözlərlə acılayırdı. Zəng çalınanda şagirdlər dərindən nəfəs aldılar. Nəhayət Mustafanın danlağınlığından canlarını qurtarmışdı. Paltar dəyişmə otağında uşaqlar gözlərinin ucu ilə yorğun-yorğun Mustafaya baxırdılar. Səlim də pərt halda küncdə oturmuşdu. Bu oyunda o Mustafanın komandasında qapçı idi. Elə oyun başlar-başlamaz bir qol bıraxdı. Buna görə Mustafa çox hirsləndi və hamının gözü qabağında onu acıladı. Səlim isə səsini çıxarmadı. Keyfi pozulsa da oyuna davam etdi. Onlar 8-ci sinifdə oxuyurdular. Mustafa çox çalışqan, istedadlı, yaşlıları ilə müqayisədə cüssəli və qüvvətli idi. Hər işdə öndə olmağa can atırdı. Qrup işləri zaman çox vaxt o liderlik edirdi. Çox zaman onun rəhbərliyi etdiyi qrup qalib çıxırdı. Amma vay o gündən ki, uduza idilər. Səlim Mustafa ilə bir part arxasına otururdu. Sakit təbiətli, baş aşağı, başqalarından heç nə ilə fərqlənməyən,
uşağı idi. Sinifdəki bir çox başqa uşaqlar kimi o da Mustafa'nın liderliyini sözsüz qəbul edir. Hətta ona bir qədər pərəstiş də edirdi. Səlim bugünkü oyunda məğlubiyyətin əsas səbəbkarı sayılırdı. Ona görə də komanda yoldaşlarının xüsusilə Mustafa'nın qarşısında özünü günahkar hiss edir, çox pərt görünürdü. Birinci sualımız belədir. Mustafa və Səlimin obrazlarının münasibətlərini bildirin. Hansı xarakter sizdə daha çox rəğbət doğurur? Nə üçün? Bu suala hər bir kəs özü şəxsi olaraq cavab verməlidir. Mən də təbii ki, öz fikrimi bildirəcəm. Yəqin ki, çoxunuz burada Mustafa'nı seçərsiniz. Mustafa kimi, yəni sinifdə liderlik qabiliyyətinə malik, bədən quruşu cəhətdən cüssəli olan, hər işdə aktiv, fəal bir şagirdi seçərsiniz. Səlimin tərəfində olan çox az adam olacağını düşünürəm. Amma mən bu işə biraz fərqli yönlə yanaşıram. Çox da ki, o liderlik belə deyək de, keyfiyyətlərinə malikdir. Amma əsl lider eyni zamanda komanda yoldaşlarını ruhlandırmağı da bacarmalı. Axı bu bir komanda işidir. Hə, biri zəif olanda onu acılayaq, danlayaq, onu kənara itəliyək. Bu, məncə, liderlik qabiliyyətində üstün görünən bir şey deyil. Onu əsl lider hesab edə bilmərəm. Mənə görə Səlim obrazı bəli, biraz bir qədər sakit ola bilər, amma mən həyatda qarşılaşdığım insanlar içərisində sakit təbiətli insanlar necə istedadlı olduqlarını, yəni bir müəllim olaraq bəzən elə bir şagirdim olub ki, heç bir zaman suallara cavab verməyibdi. Amma sonra o uşağın fərqli yönlərini və tərəflərini görmüşəm. Düşünürəm ki, yəni mən olsaydım şəxsən Səlimin tərəfini seçərdim. Mənə yəni rəğbət doğuran Səlim kimi xarakterli insanlardır. Mustafa xarakterli insanlarda məndə biraz belə deyək də ola bilər ki, yəni onda müsbət keyfiyyətlər çoxdur, amma sırf o belə deyək də kobud rəftarına görə, yoldaşlarına görə mən onun münasibətim heç deyil, məndə rəğbət doğurmur yəni. Yəni mən burada Səlimi seçərdim. Bu mənim şəxsi fikrimdir. Amma siz də öz fikrinizi qeyd edin. Bəlkə ola bilsin, sizin üçün Mustafa daha doğru obraz ola bilər. Təbii ki, biz mətnimizi oxuduqca artıq onlar haqqında daha dolğun fikrə malik olacağıq. Həmin gün dərslər bitənə qədər Mustafa Səlimi dindirmədi. Məktəbdən çıxıb evə yolunda heç sağollaşmadı da. Evə çatanda qapının zəngini bastı. Anası qapını açan kimi içəri keçib çantanı çiynindən atdı və dedi. Yaman yorulmuşam ana, yeməyə nə var? Ana yeməyi qızdırmaq üçün mətbəxə keçdi. Mustafa isə paltarını dəyişib əlini yudu. Yemək masasının arxasına keçib pultla televizorun səsini qaldırdı. Diktorun səsi otağa yayıldı. Bir elanı nəzərinizə çatdırmaq istəyirik. Şəhər klinik xəstəxanasına gətirilmiş ağır xəstə üçün 3-cü mənfi qan qrupundan olan donor qanına ehtiyac var. Qan vermək istəyənlərin təcili xəstəxanaya gəlməsi xahiş olunur. Təkrar edirəm. Deyəsən mənim qan qrupum da 3-cü mənfi qan qrupudur. Mustafa düşündü. Həkim deyirdi ki, bu nadir qan qrupudur. Bəlkə gedim, mən də qan verim. Xəstəxana lap yaxındır. Xeyrxah iş görmüş olaram. Sonra fikrindən daşındı. Əşi, şəhərdə təkcə mənim qanım 3-cü mənfi qan qrupu deyil ki, bir də ki, mən uşağam. Uşaqlardan qan götürmürlər. Sizcə televiziya ilə verilən xəbərin və Mustafa'nın düşüncələrinin mətnin məzmununa nə əlaqəsi var? Bəlkə orada 3-cü qan qrupuna ehtiyacı olan uşaq Səlimdir. Bəlkə mənim ağlıma ilk gələn oldu. 3-cü qan qrupuna ya o uşağın 3-cü qan qrupuna ehtiyacı olacaq. Və yaxud da ki, ola bilsin ki, elə Səlim o qanı verdi. Elə sinif yoldaşlarının gözündə də yüksələn elə Səlim olacaq. Bunu yəni çalışma 2-ni yaza bilərsiniz. Çalışma 2. Bəlkə də o qana ehtiyacı olan onların sinif yoldaşlarından biridir.
biridir. Çünki Səlim deməli Mustafa vermək fikrindən vaz keçir. Ola bilsin ki, o qanı verən elə Səlim olacaq. O qanı verən Səlim olacaq. Və bu şəkildə sinif yoldaşlarının gözündə yüksələcək. Amma Mustafa isə vermək istəmir. Gəlin görək mətnimizin sonu necə davam edəcək uşaqlar. Boşqaba yemək çəkən ana altdan altdan Mustafa'ya baxıb dedi. Yaman fikirli görünürsən. Yenə kim qanını qaraldıb? Var da bir oyunda qapısından 3 top buraxan fərqsiz adamlar. Hə, belədir. Deməli, futbolda uduzmusan. Səlim kimisi qapıda dayananda uduzaram da. Hansı Səlim? Gülnazın oğlun deyirsən. Nə olub ki ona? Gül kimi oğlandır. Tərbiyəli, qanacaqlı. Hə, çox tərbiyəlidir. O qədər tərbiyəlidir ki, üstünə gələn topa da utanır, topa da utanır. Topu görən kimi o dəqiqə kənara çəkilib deyir, xoş gəlmişsən, ay top, buyur keç içəri, gözüm üstə yerim var. Ana başını buladı. Oğlum, insana yalnız futbol oynamaq bacarına görə qiymət vermək düzgün deyil. Bəlkə onun elə cəhətləri var ki, çoxlarından üstündür. Mustafa ikrahla üz gözünü turşutdu. Kimin? Səlimin, ay, hay. Bir az sonra telefon zəng çaldı. Ana telefona cavab vermək üçün dəhlizə keçdi. Birdən orada ananın həyəcanlı qışqırığı eşidildi. Vay, evim yıxıldı. Mustafa cəld dəhlizə qaçdı. Nə olub ana? Atanı maşın vurub, xəstəxanadadır. Zəng edən Səlimin anası Gülnaz xala idi. Görürsən, niyə Gülnaz xala zəng vurub ki? Nə əlaqə? Xəstəxanada Gülnaz xalanın nə işi var? O Mustafa ilə anasını xəstəxananın qarşısında gözləyirdi. Onları çox təlaşla görüb sakitləşdirməyə tələsdi. Kişi indi əməliyyatdadır. Daha təhlükə sovuşub. Narahat olmayın. Gülnaz, bəs sən hardan bildin? Deyə Mustafanın anası soruşdu. Gülnaz xala yanında sakitcə dayanmış oğlu Səlimi göstərib dedi. Səlim məktəbdən gəlib televizora baxırdı. Birdən qayıtdı ki, bəs deməzsən mi? Xəstəxanada bir yağının qana ehtiyacı var. Dedi ki, onda da həmin qrupdur, qan qrupudur. Əl çəkmədi ki, dur gedək, mən qan verim. Elə bil uşağın ürəyini damış ki, dostunun atasıdır. Tez bura gəldik. Uşaq olduğuna görə Səlimdən qan götürmək istəmirdilər. Amma o iki ayağını bir başmağa dirədi ki, almansız vəssalam. Başqa donor da yox idi deyə həkimlər razılaşdı. Yaralının kim olduğunu bilmirdik. İçəridən çıxandan sonra Səlim dedi ki, Mustafanın atasıdır. Mustafa'nın anası Selim'in avazmış yüzünden öptü ve dedi. Allah ürəyincə versin oğul. Sen olmasaydın dostun atasız qala bilərdi. Elə indicə Mustafa ilə sənin haqqında danışırdıq. Ürəyimiz birimiş. Bunu deyib ana oğlunun üzünə baxdı. Mustafa başını aşağı saldı. Rafiq Ələkbər oğlu. Ne güzel bir mətin idi. Çox təsir edici bir mətin idi. Çalışma 3. Lüğətin köməyi ilə donor sözünün mənasını izah elə. Siz bunu, əziz şagirdlər, bunu bir lüğət tapa bilərsiniz. Lüğətdən tapa bilərsiniz həmin sözü. Əgər lüğətiniz yoxdursa, internetə daxil olursunuz. Donor sözünün mənasını açıb yazırsınız və sizə izahı gələcək. Yaralı və xəstəyə yaralı ve hastalara vurmak için öz kanını veren adam. Öz kanını veren adam. Ama aslında bu sözün mənası genişdir. Niyə görə? Donor təkcə qan verən adam sayılmır. Donor eyni zamanda məsələsi üçün kimisə böyrəyi çatışmır, öl böyrəyini verə bilər. Və yaxud da ki, istənilən daxili orqanlarından birini digər bir şəxsə verən adam donor sayılır. Donor tək bununla yox, məsələsi üçün bunu artıq, məsələn, qrant layihələrdə də donor məsələsi var. Bu biraz geniş mənalı sözdür. Amma hal-hazırda mətnimizə uyğun olaraq bu sözün mənası yaralı və xəstələrə vurmaq üçün öz qanını verən adamdır. Çalışma 4.
Pərəstiş, qibdə və paxıllıq sözləri arasındakı məna fərqlərini izah edin. Pərəstiş sözü uşaqlar nə deməkdir? Yəni, kiməsə heyranlıq duyan adama heyranlıq duyursa, bu pərəstiş etməkdir. Məsələn, bir tanımış adam, tutalım ki, bir müğənni və yaxud da tanımış bir şəxsiyyət dahi bir adam. Yəni, vurğunluq, məhəbbət, heyranlıq. Həmin insana qarşı məhəbbət. Və s. Bir də başqasının müvəffəqiyyətini, xoşbəxtliyini və başqa cəhətlərini görüb, bunların özündə də olmasını arzu etmək, həsəd apartmaq, həsədini çəkmək, belə düşünə bilərsiniz. Başqalarında, qısaca cümləni belə eləyək də, başqalarında gördüyü yaxşı xüsusiyyətlərin yaxşı xüsusiyyətlərini görüb bunların özündə olmasını arzu etmək. Həsəd də deyirlər, həsəd aparmaq, həsəd çəkmək. Belə də yaza bilərsiniz. Paxıllıq. Paxıllıq başqasının uğuruna, xoşbəxtliyinə, belə deyək də, dözməmə, dilxar olma, acıqlanma, gözü götürməməzlik. Gözü götürməməzlik qısaca yazaq. Məzlik. Siz biraz əlavə də yaza bilərsin, amma ki, mən vaxt getməsin deyə qısaca yazmağa çalışıram. Çalışma, indi keçək 5-ə. Mustafa və Səlimin hərəkətlərini qiymətləndirməklə əsərin ideyasını müəyyən edin. Bu əsərdə, bax, nədən danışılır? İlk başla, liderlikdən danışılır. Amma Mustafanı tam lider saymaq olarmı? İnsanda bir liderlik xüsusiyyəti olması üçün bir çox xüsusiyyətlərə malik olmaq. Düzdür, Mustafada hər şey var, amma müəyyən mənfi xüsusiyyətlər də var. Burada onların artıq dostluğu da sonda sınağa çəkilir. Sonda, yəni, həmin Səlimin də, belə deyək də, bir insani keyfiyyətləri ortaya çıxır. Bəlkə onun lider olaraq müəyyən xüsusiyyətləri yox idi, amma çox gözəl insani keyfiyyətləri də var idi. Amma Mustafada o insani keyfiyyətlər daha az idi. Yəni, bu, belə deyək də, Mustafa ilə Səlimin xarakterləri birləşsəydi, daha gözəl, mükəmməl bir insan xarakteri ortaya çıxmış olardı. Əslində, bizə iki insan tipi verilibdi. İki insan tipində, yəni onların hər birinin özünə məxsus xarakterləri var. Yəni, siz burada məsələsi üçün mətnindəki obrazlarında xarakterlərini əsaslandıra bilərsiniz. Məsələn, burada obrazın adı nədir? Mustafa. Yazırsınız Mustafa. Xüsusiyyəti necə idi? Hansı xüsusiyyətlərə malik idi? Liderlik qabiliyyətinə malik idi? Əsaslandırın, bax, orada qrupda qrup işləri görürdü, düzdürmü? Digər xüsusiyyətləri, sonra burada Səlimi yazın. Və onu, Səlim necə idi? Baş aşağı uşağı idi. Əsaslandırın nəyə görə? Sakit təbiətli idi. Onun xüsusiyyətlərini bu şəkildə, bax, bu obraz xəritəsidir. Obrazın adını yazacaqsınız, ona aid 3 xüsusiyyət yazın və mətnindən əsaslandırın. Fikirlərinizi qeyd edin və bizdən onların hərəkətlərini qiymətləndirməklə əsərin ideyasını müəyyən edin. İstənilir. Biz burada
Mən burada indi deyəcəm. Mən liderliyə aid bir aforizm yazmaq istəyirəm. Yəni buradakı mətnə uyğun olaraq. Liderlik sınağı güclü olmaqdır. Amma kabut olmamaqdır. Amma kabut olmamaqdır. Düzdür. Mustafa güclü bir obrazıydı. Liderliyə məxsus olaraq güclü bir obrazıydı. Amma kobuduydu. Mehriban. Amma lakin zəif deyil. Səlim obrazı necə idi? Mehriban, sakit uşaq idi. Amma bəzi yerlərdə zəif xarakterlik göstərirdi. Cəsur, lakin təkəbbürlü deyil. Baxın, çox yerdə Mustafa irəli atan, özünü cəsur aparan bir şagird idi. Lakin təkəbbürlü idi, özündən çox razı idi. Amma sonda belə deyək də, əsl Səlim cəsurluq nümunəsini ən sonda özü göstərdi. Daha sonra ağla batan, lakin tənbəl deyil. Lakin tənbəl deyil. Baxın, məsələn, Mustafa tənbəllik elədi. Amma Səlim cəsur olub, tənbəllik etmədən həmin yerə getdi, tez qan verdi. Təvazükar. Təvazükar, lakin qorxaq deyil. Lakin qorxaq deyil. Məsələn, mən burada Səlimi təvazökar gördüm. Mustafa isə özündən o qədər razı idi, o qədər əmin idi ki, amma sonunda bir qan vermək belə istəmədi. Qorxaqlıq mı etdi, yoxsa çox diqqətə almadı mı deyə bilmərəm. Yəni, Səlim kimi cavab vermədi. Bir çox sözlər yazmaq olar, qeyd edə bilərsiniz. Bunun müəllifi də Jim Rohn-dur. Qeyd edirsiniz. Və mən bunu mən bir aforizmlə, yəni bu fikri ifadə etməyə çalışdım mətnin ideyasını. Siz də qeyd edə bilərsiniz. Yəni, mən öz fikirlərimi bu mətnə əsaslandırdım. 6-cı tapşırıq qrup işdi. Yəni, bunu sinif daxilində qrup şəklində edəcəksiniz. Mətnində oxuduğunuz məlumatlardan istifadə edə televiziyayla verilən mətni elə dəyişin ki, daha təsirli olsun. Çalışma 6. Birinci qrupun işi. Məsələn, burada televiziyada deyə bilərdik ki, dəhşətli maşın qəzasından danışa bilərdik. Maşın qəzası olduğunu qeyd edə bilərsiniz. Dəhşət bir maşın qəzası baş verir və orada tutalım ki, bir maşından avtobus toqquşubdur və çoxlu yaralananlar var. Yaralananlar içərisində, yəni hamıya ilkin tibbi yardım göstərilib. Məsələn, bir nəfərin vəziyyəti çox gərgindir. Çünki ona üçüncü qrup mənfi qan lazımdır. Həmin şəxsin
məsələsi üçün adları sadalana bilər. Amma öz atasının da adını işlə bilər. Mustafa ora qaçana qədər, çatana qədər dostunun orada artıq ona qan verdiyini görə bilər. Yəni, bu cür şəkildə eləyə bilərsiniz. Mətni genişləndirə bilərsiniz. İkinci qrupda Mustafa ilə Səlimin gələcək münasibətlə haqqında kiçik hekayə yazın. Mustafa Səlimdən üzr istəyir. Səlimdən üzr istəyir. Yəni, bundan sonra artıq başlayır. Məktəbdə hər hansı bir iş olanda onun yanında, öndə, dostlar içərisində, belə deyək də, irəli aparmağa çalışır. Onunla yəni münasibətlərini yaxşılaşdırır. Yəni, onu olan, belə deyək də, mənəvi borcunu heç vaxt unutmur. Üçüncü qrup. Səlim obrazı baş qəhrəman kimi təqdim etməklə mətni yenidən yazın. Yağmurlu hekayədə hazır Səlimin dili ilə verilməli və onun düşüncələrinə əks olunmalı. Bu mətində təhkiyə yolu ilə müəllifin dilindən danışılır. Amma siz burada artıq Mustafa'nın dilini, üzr istəyirəm, Səlimin dilindən danışmağa başlamalısınız. Deməlisiniz ki, məsələsi üçün məktəbdə qızğın oyun gedirdi. Mən qapıcı idim. Məktəb komandasında məktəbdə futbol oyunu gedirdi. Oyunu gedirdi. Qapıda mən idim. Mən idim. Bizim komandanın kapitanı Mustafa idi. Bu cür şəkildə davam edirsiniz. Oyun zamanı artıq mən 2 dəqiqələrdən qol buraxdım. Bunun üçün artıq bizim komanda liderimiz Mustafa mənə çox əsəbləşdi. Artıq oyunda mənə qarşı kobud davrandı, amma mən heç bir söz demədim. Həmin an sakit durdum. Çünki o düşünürdüm ki, o haqlı idi. Mən qapıdan qol buraxmamalıydım. Mustafa hər işdə daha çox öndədir, liderlik bacarıqları yüksəkdir. Bu şəkildə belə Mustafa, yəni Səlimin dilindən mövzunu qeyd edə bilərsiniz. Daha sonra 4-cü qrupda isə dostlar gündə tanınar mövzunu inşa yazın. Dostlarım, elə bir situasiya düşünün ki, siz çətin bir andasınız və dostunuz sizə yardım edir. Məsələn, belə bir mətn qura bilərsiniz. Bu artıq özünüz, yəni öz ideyasına baxır. Tutalım ki, Leyla və Nərgiz dost idilər. Leyla gilin, məsələn, Leyla gilin ailəsi. Leyla gilin ailəsi. Ailəsinin maddi cəhətdən imkanları zəif idi. Maddi cəhətdən imkanı zəif idi. Nərgiz gildə isə imkanları normal idi. Bir dənə hekayə qururam. İndi cümlələri siz daha yaxşı bərpa edərsiniz. Günlərin bir günü Leyla ilə Nərgiz yolda gedərkən müəllimlərin onlara tapşırdığı kitabı aldıqları barədə bir-birlərinə sual verirlər. Leyla özü gedib alacağını qeyd edir. Anası ona pul verdiyini qeyd edir. Özü gedib alacaq. Amma Nərgiz də anası ona pul verdiyi halda pulu itirdiyini qeyd edir və nə edəcəyini bilmir. Düşünür ki, anası ona çox əsəbləşəcək, çünki ona əmanət etmişdi ki, yəni kitabı bərk-bərk tapşırmışdı ki, bax, pulu itirmə ha. Və çox qiləyləndiyini, bundan ötürü çox narahatlıq hissini keçirdiyini Leylaya bildirir. Leyla isə cibində olan anasının ona verdiyi 5 manatı Nərgizə uzadır. Deyir ki, Nərgiz, buyur, al bu 5 manatı. Onsuz da məndə əlavə pul var. Sən git öz kitabı al.
Nərgiz deyir ki, artıq bəs sən nə kitab almalısın axı? Deyir, yox, mən də əlavə olaraq anam 5 manat da vermişdi. Buyur, sən götür bu kitabı, al, mən sonra alacağım. Yəni, burada göstərir ki, Leyla cibindəki son bir puldu. Düzü maddi cəhətdən o qədər imkanı yoxdur. Amma fədakarlıq eləyir. Dostunun anasının yanında pis vəziyyətə düşməsini istəmədiyi üçün öz cibindəki son pulu ona verir. Bu şəkildə bir mətn yaza bilərsiniz. Keçək növbəti tapşırıq. Şeirləri oxuyun. Altına xətt çəkilmiş hansı sözü kısamti xik iştirak kimi tələffüz olunur. Gecənin ən uzaq dərinliyində bir ışık görünür. Mayaqdır, nədir? Ondan gözlərimi çəkdim. Yenə də fikrimdən, yuxumdan o çəkilmədim. Məmməd Araz. Mayaq çəkdim, fikrimdən çəkilmədi. Baxırıq burada xeyşdir ki, mayaq k kimi səslənir. Çəkdim, xeyşdir kimi səslənir. Fikrimdən k kimi səslənir. Çəkilmədi k kimi. Bizə deməli lazım olan söz hansı olacaq? Xeyşdir, çəkdim. Buradakı çəkdim sözü olacaq. Vermiş sözlərdən hansında K səsinin tələffüzünə görə qruplaşdırın. Bilirsiniz ki, çalışma 8. Deməli, 3 cür səslənir. K, K, H-strik deyə səslənir. Kabab, Ç. Lələk, Lələx, H-strik kimi. Kobra, K. Sakit, Ç. Diktafon, K səsi. Şikar, Ç səsi. 80, H-strik. Saksafon, K səsi. Saksofon. Sonra çəki. Çəki. Ç səsi verir. Çəki. Dirək. Xeştirik. Kalkulyator. Kalkulyator. K səsi verir. Məhkəmə. K səsi verir. Məhkəmə. Computers. K səsi verir. Çəlik. Feştirik səsi verir. Möhkəm. K səsi verir. Möhkəm. Körpü. K səsi verir. Bu şəkildə cədvəlimizi tamamlamış oluruq. Təcil qanunlarının mətnində göy rəngdə verilmiş sözlərdə K hərfinin Y kimi ya əvəzlənməsinə diqqət yetirin. Gəlin baxaq. Görək hansındadır, hansı göy mavi sözlərdir. Liderlik, liderliyin. Liderlik sözü əslində Q kimi yazılır. Amma ona saytla başlayan şəkil çalabında Q-yə əvəzlənməsi baş verir. O da hansındadır? Lider. Lik. Y, Q yox, Y-yə çevirir. Y-ni. Bax, burada çevrilmiş oldu. Keçirin növbəti tapşırığa. Hansı sözdə saytla başlayan şəkil çaldıqda Q-yə samit ilə əvəz olunacaq? Çalışma 10. İştirak, hamısı ın artıraq. İştirak, iştirakın, mühərrik, mühərriyin, kür, kürkün, kötü, kötüyün. Baxırıq. İştirak, iştirakın olmadı. Mühərrik, mühərrikin, mühərrikə, kür, kürkün, kürkə, görsüz y əvəzlənməsi baş vermir. Kötü, kötüyün, kötüyə. Deməli, orada d variantı olacaq. Kötük olacaq. Ona ın şəkilsi artanda ün.
Çüyün olur. Çıyı əvəzlənməsi baş vermiş olur. Çalışma 11. 11. Baxa. Hansı sözdə saytdan başlanan şəkildə əlavə olundu? Çıyı əvəzlənməsi baş vermir. Təbrikin. Təbriyin. Təbriyin. Təbrikin. Təbrikə. Baxırıq burada birinci təbrikə olmadı. Park. Tək hecalı sözlər. Ümumiyyətlə çıyı əvəzlənməsi baş vermir. Park yəni olmayacaq. Götürdüyü çələk. Çələyin çevrildi. Mexanik. Alınma sözlərdə də dəyişiklik baş vermir. Yük tək hecallarda da baş vermir. Bilik, biliyin çevrildi. Türkdür, tankdır. Bunlar da bir hecalı sözdür. Alınma sözləri olduğu üçün yəni bunlar çevrilir. Amma köynə, köynəyin olur. Keçirik çalışma 12. Çiçək, dipçək və ələk sözlərini saytla başına şəkil çağırdıq. Cümlədə işlədin. Baxaq. Çalışma 12 eləyək bunu. Cümlədə çiçəyi dipçəyə aç. Sonra dipçək. Dipçəyi sula. Sula. Görürsünüz ki, əvəzlənməsi baş verir. Ələyi. Ələyi. Ələyi yerinə qoy. Yerinə qoy. Daha sonra 13-cü çalışma. Hansı sözdə ki, əvəzlənməsi baş verdiyini əminliklə demək olar. Seçimini izah elə. Çalışma 13. Çalışma 13 biraz aldadıcı bir çalışmada diqqətli olmalısınız. Məsələn, A variantında külək, küləyə belə görə bilərsiniz. B variantında kürək, kürəyə, ə saytının olduğunu görə bilərsiniz. Kiprik, kirpik, kiprikə, dəlik, dəliyə. Hamısına çıyı əvəzlənməsi kimi görə bilərsiniz və safariyanı tapmaya bilərsiniz. Külə deyə sözü yoxdur, elə bu külək sözüdür. Əd qoşulubdur. Amma kürək sözündə kürə deyə söz var. Deməli, bu cür də ola bilər. Kürəyi ol. Yə orada bitişdiricidir artıq. Kirpi deyə söz var. Kirpiyə. Deməli, yə bitişdirici ola bilər. Dəli deyə söz var. Deməli, dəliyə y orada bitişdirici samitdir. Deməli, bizim burada doğru cavabımız hansı olacaq? Əminliklə ki-yi əvəzlənməsi A variantında deyə bilərik. Amma B-də, C-də, D-də ola bilər ki, o kürə sözü ola bilər, kirpi sözü ola bilər, dəli sözü ola bilər və biz onu əminliklə deyə bilmirik. Yəni, ikili variant arasında qalıq. Amma küləyə sözü dəqiq küləkdir sözün kökü. Yəni, burada sözün kökü nə görə dəyişə bilər məqam.